ilk sınaq bağça dövrüdür. Bu dövrdən onların valideynlərdən asılılığı cüzi olaraq azalır və beləliklə kiçik bir cəmiyyətdə davranış qaydalarına yiyələnirlər. Lakin bəzən körpəyə göstərilən hədsiz qayğı onun yeni mühitə, həmyaşıdlarına alışmasına çətinləşdirir. Nəticədə bəzi uşaqlarda ilkin dövrdə stres, aqressivlik, özünə qapanma və depressiya halları müşahidə olunur. Elə bu mənfi halları yaşamayasız deyə psixoloq Günayın məsləhətlərini diqqətlə dinləyin. Uşaqların adaptasiya müddəti 3-7 gün götürülür. Valideynlərə məsləhətimiz ondan ibarətdir ki, uşaqlarını saat 8-9 radələrində bağçaya verib 12-1 radələrində götürsünlər. Onu da qeyd etmək istərdim ki, adaptasiya 2 cür olur. İlkin və gecikmiş. Uşaq bağçaya daxil olan ilk günlərdə adaptasiya keçirdə bilər və yaxud da ilkin günlərdə çox normal bağçaya gələn uşaq müəyyən müddət keçdikdən sonra onda adaptasiya başlayır. Yəni bu cür olan hallarda valideynlər narahatçılıq keçirtməsinlər. Artıq övladım bir dəfə bağçaya gedib öyrəşib. Əslində onun üçün yeni məkan, yeni insanlar, uşaqlar yeni, əşyalar yeni, hər bir şey yenidirsə, demək ki onda bu adaptasiya yenidən keçməlidir. Qorxuram ki, körpəm mənsiz ağlayar. Uşaqlarını ilkin dönəmdə bağçaya gətirən valideynlər istəyirlər ki, onlarla bərabər dərs otağında olsunlar, yemək prosesində onlarla bərabər olsunlar. Bu, yəni əslində düzgün deyil. Valideyn izah etməlidir ki, o geriyə dönüb çox tez bir zamanda uşağını götürəcək. Övladım sanki zəif qidalanır. Adaptasiya dövründə valideynləri ən çox narahat edən amillərdən biri məhz adaptasiya dönəmində uşaqların zəif qidalanmalarıdır. Uşaq bu 7 gün ərzində istər-istəməz yeni qidalarla, yəni ki, qidalanır. Valideynlərə belə bir məsləhətimiz var ki, bağçaya getməzdən əvvəl bağçada tətbiq olunmuş menyu ilə tanış olsunlar və bağçaya qoymazdan 1-2 həftə öncə həmin qidalarla evdə qidalandırsınlar. Uşağı psixoloji olaraq bağçaya necə hazırlayım? Uşaqları bağçaya verməzdən öncə valideynlər, xüsusilə də analar uşaqları ilə bir dost münasibəti yaradaraq onlara bağçanın övladına verəcəyi xeyirlər haqqında kiçicik bir məlumatlar verməlidirlər. Sənin orada yeni dost